Salam dəyərli izləyicilərimiz, xoş gördüm sizlərə. Hər kəsə salam olsun. Bu gün Masazır qəsəbəsində şəxsi tikili evimizi sizlərə təqdim edirik, hörmətli izləyicilərimiz. Şəxsi sahibi tərəfindən inşa olunub, öz üçün tikib satmaq məqsədi olmayıb. 2 sotda bax belə gözəl 3 otaqlı, 5-6 daş kürsülü evimiz. Şəxsi tikili, həyətin gözəlliyi, evin gözəlliyi, evin paket kupçası var, hörmətli izləyicilərimiz, qiyməti çox münasib. Sayğacları qoyulub, qaz, su, işıq sayğacı var. Mərkəzi kanalizasiya trapı görürsünüz, var. 3 otaq, hardasa 90 kvadrata yaxın sahəsi mövcuddur. Burada zirzəmisi var, 1 metr hündürlüyündə keçmək olur. Arxa hissədə, evin arxa hissəsinə keçib fırlamaq olur. Evimizdə 4 dövrəmə qoşa daşla inşa olunub. Bax, evin yan hissəsinə də keçirsən, arxa hissəsində də boş yerlər mövcuddur. Hər bir tərəf metlaq daşla gözəl şəkildə döşənib. Evin də üzü künc hissə, pəncərə, qapı hissələr istaqla ilə künclənib. Evin də görürsüz, bax belə qəşəng rəng boyalanıb. Həyət bu cür, həyətinə rahat 3 maşın girir, rahat şəkildə 4,5-4 metr, hardasa 12-13 metr uzunluğunda həyəti var. Evin içinə daxil olun. Evimiz start qiymət 87 min manat, real müştərilər olsa əgər qiymətdə yeni endirim olunacaq. Paket kupçası var. Kombi hissə burada yerləşəcək, qoyulub, xətləri qoyulub. Evdə kollektor sistemi, işıq, santexnik işləri görülüb. Öz üçün inşa etdiyi üçün gözəl şəkildə ideal təmir olunub. Qapısını görürsüz. Qəşəng seyf, qapı möhkəm, işıq xətti, çil çıraq, gizli işıqlar. Bu bizim hol hissəmiz. Böyükdür, hardasa 12 kvadrata yaxın hol hissədir. Görürsüz, buradan paltar üçün qardırob da qoymaq olar. 2 yataq otağı, bir salon, mətbəx və sanitar qovşaq. Salondan başlayaq. Salonumuz çox geniş salondur. Öz həyətinə baxan pəncərədir. Kim alsa öz ustası ilə də gəlib evə baxış keçirdə bilər. Qoşa daşla inşa olunub özü üçün. İstilik sistemdəki kollektor sistemi ilə çəkilib, kollektor boruları ilə. Bu kollektor boruları keyfiyyətli olur. Bax belə gizli işıqlar da var. Evimizin bu salon hissəsi, qapılarımızda keyfiyyətli qapı. Bu isə mətbəx hissəmiz. Görürsüz, hər bir xətt çəkilib. Suyu, işığı, qazı, hər bir xətti var. Belə qəşəng spot lampalarımız, qoşa daş hər bir tərəfdən, hətta pəncərə olmayan tərəf də qoşa daşdır. Öz ustanız da gəlib baxış keçirə bilər. Bu da mətbəx hissəmiz. Digər yataq otaqlarına keçək. Bu bizim evin ən böyük yataq otağı, hardasa 17-18 kvadrat, gizli işıq, öz həyəti. Bax bu gördüyünüz hissədə evin arxa hissəsində 2 metr yer var, öz həyətinə baxır. Qapıların cəftəsi, məsəl üçün, rozetkalara, yandırıb söndürənlərə uyğun şəkildə dizayn olunubdur. Yer laminat hissə, qəşəng distik formada. Bu da 12 kvadratlıq 3-ün 4 olan digər bir yataq otağımız. Bu görürsünüz, divar kağızları da zövqlü vurulub. Hər zövqə uyğun, açıq tonlarda vurulub. Burada iki daşlıq görürsünüz, arxa hissədə gizli işıqlar da var. Evimiz 2 sotda, paket kupçalı 87 min manata təklif olunur. 3 otaq tam şəxsi tikilidir. Öz sahibi tərəfindən tikilib, satılma məqsədi ilə tikilməyib. İndi isə satışa çıxır, 87 min manatdan təklif olunur. Real müştəri olsa təbii ki, qiymətdə endirim mütləq olunacaq. Bu da sanitar qovşaq hissəmiz, hardasa 2-nin 1,80-ə. Görürsünüz, duş kabin üçün mərmər parok da qoyulub. Basma tavan, burada havalandırma da mövcuddur. Görsənməyən tərəf belə qoşa daşdır. Keramogranitdə kafel vurulub. Hər bir xəttdə də var. Gördüyünüz kimi bütün xəttlərdə mövcuddur. Çox ideal bir ev, gözəl bir ev. Evimizin yanında məktəb yerləşir. Çox uzaq məsafə deyil, bəlkə də 100 180 metr, 70 metr belə arası olar. İnfrastruktura yaxın bir hündür ərazidə yerləşir. 2 sotda 3 otaq, 90 kvadrat, 2 sotda torpaq sahəmiz var. Qiymət 87 min manat. Real müştərilərə yenə də qiymətdə endirim olunacaq. Diqqətinizə və izlədiyiniz üçün təşəkkür edirəm.